Bugünkü MAG'ın birinci paragrafında her birinizi salamlayıram. O ki qaldı ikinci, üçüncü, dördüncü paragraflara, onlar da çok maraqlı olacaklar. Çünkü aklınıza gelecek bütün grafları bugün MAG'da bir araya toplamışıq. Çok istedadlı videograf Royal İsmailov'u davet etmək istəyirəm. Buyur Royal. Studiyamıza xoş gəlmişsən. Mən artıq az öncə sən studiyamıza daxil olandan sonra kadr arxasında sənin bütün işlərinlə tanış olmuşam. Ona görə də səni ürəkdən və çox istəyərək tanımağa tələsirəm. Əminəm ki, maqlar səni tanımağa çox məmnun olacaqlar. Elə ilk sualımda sənin təqdimatına uyğun olaraq Mega Like rubrikasından keçid aldığımıza görə sənin ən çox bəyənilən və like yığan videonun hansı olduğunu öyrənmək istəyirik bütün maqlarla birlikdə. Əvvəla hamısını salamlayıram, maqlarını salamlayıram. Xoş gəldin. Salamlayıram. Belə deyim, mən çəkdiyim videolar maşınlar haqqında, ən çox maşınlar haqqında. Çünki özüm bu sənətə gələndə maşınları sevdiyimə görə və videonu sevdiyimə görə, avtomobilləri sevdiyimə görə fikirləşdim ki, bu sənəti öyrənim, avtomobilləri çəkim. Yəni tam commercial məqsədi ilə yanaşmamışdım, yəni bir həvəs olaraq yanaşmışdım. Və avtomobilləri çəkərək və ən çox da like yığan təbii ki avtomobil yəqin ki gənc oğlanların xüsusi həvəs göstərdiyi videolar olub. Gənc oğlanlar da var, qızlar da var. Yəni ümumiyyətlə demək olar ki biz artıq sənin işinlə qəbi tanış olduq ki sən nə edirsən, necə işləyirsən, bunu görmək də lazımdır. Daha çox intizarda saxlamaq fikrim yoxdur maqlar sizi. Elə isə gəlin Royalın hazırladığı bir neçə video qarşılığını izləyək və ən azından əyanı bir təsəvvürünüz formalaşsın ki verilişimizin davamı daha maraqlı olsun. İzləyək. Videonu izlədik. Növbəti bir sualım. Videoqraflığı 3 cümlə ilə təsvir etsək, necə olar, Royal? Videoqraflığı 3 cümlə ilə təsvir etsək, ümumiyyətlə, xırda commercial işlərlə özü məşğul olub, özü ssenarini yazıb, özü montajını edən insanlardır. Və bundan daha üstün bir sahə var, sinematografi. O daha artıq rejissorlarla işləyən insanlardır. Bəli, işığı, məsələn, rəngi, hamısını rejissorlarla məsləhətləşib o işi görən adamlar və filmdə işləyən insanlardır və daha böyük kommersiyallarda işləyən insanlar. Mənim də məqsədim elə odur ki, artıq yəni, bu etapı geridə buraxıb, yəni, sinematografi. Aha, nə gözəl. Bəli, bunu oxumaq məqsədim var. Bunlar haqqında sual verəcəm, çünki Royalın çox işıqlı bir gələcəyi var, bunu artıq bizə deyib. Mən sizi biraz da intizarda bu məqamda saxlamaq istəyirəm, amma ondan əlavə bir sualım var ki, ümumiyyətlə, videograf olmaq üçün hansı kriteriyalara, xüsusiyyətlərə malik olmaq lazımdır ki, peşəkar bir videograf olasan, yəni həvəskar hobi kimi yanaşmaq üçün yox? Əvvəl insanın özündə olmalıdır. Yəni, öz canında olmalıdır. Adam var telefonla elə bir şeylər çəkir ki, yəni milyonluq kamerayla çəkəndə o qədər populyar olmur, ya da o qədər maraqlı olmur. O insanın öz daxilində o hiss varsa, hissi kameranın görüntünü, rakursları, onu hiss edib, onu bilirsə, özündə varsa, biraz da təkmilləşdirib, inkişaf etdirsə, mən özüm heç bir yerə oxumadım. Sadəcə YouTube-da videolar var idi, bloggerlər var idi, onların videolarına baxa-baxa öyrənmişəm. 3 ay baxmışam, analiz eləmişəm, kamera nədir, necə olur, niyə bu hərəkət daha maraqlı görsənir, bu hərəkəti hansı avadanlığına çəkiblər. Onları öyrənib, ondan sonra bir kamera alıb, özüm o avadanlıqları özüm düzəldərək başlamışam. Mən sizə belə bir söz deyim. De.
İlk işim olub, həvəsimlə öz maşımı çəkmişəm. Qardaşımı götürmüşəm, əmim oğlunu götürmüşəm. Öz dətliyim, avadanlıqla. Gedib üçümüz bir yerinə seyrənmişik. Proqramı öyrənəcə montaj elədim. Çox həvəsləndim. Yəni, bu həvəslə başlamaq, yəni, özümdə bir inam yarandı ki, mən bu işi bəlkə daha da profesional yanaşım. Nə gözəl. Ondan sonra bir video çəkdim. Və o video bir günə 30 min baxış oldu YouTube-da, bir gün ərzində. Bu səni yaman həvəsləndirib deyəsən? Mən həvəsləndirdi. Ondan sonra iş təklifi aldım. İş təklifi aldım, amma onlara dedim ki, mən bu işi profesional deyiləm. Artıq ilk videondan iş təklifi aldın. Bu, böyük bir uğurdu. Və sonu necə oldu? Alındı, bəyəndə? Sonu alındı, onu yenə də bu kampaniyanı işləyirəm. Nə gözəl. Hətta yəqin ki, sən ilk işindən sonra bu qədər uğur qazanmışsan və sonda sizcə necə olub maqlar? Hazırda Royal hazırlaşır ki, New York Film Akademiyasına yola düşsün. Səhv etmirəmsə, Royal, çox istərdim ki, bu haqda geniş danışasam bizə. Yəni, bu həvəslə başladın, amma gör haralara kimi gəlib çıxmışsan. Artıq 2013-dən başlamışdım. Bu akademiyamə çoxdan maraqlanırdım başladığım dönəmdən. Yəni, təklifi aldım, biraz da fikirləşdim, bunu daha da şəffaflaşdırmaq lazımdır. Yəni, belə qalmaq olmaz. Doğrudan da düşünürsən ki, təhsilsiz kifayət qədər mütəxəssis olmaq mümkün deyil. Mən videograf ayrı bir sahədir, sinematograf ayrı bir sahədir. Mən artıq sinematograf sahəsinə keçid almaq istəyirəm. Onun üçün də oxumaq lazımdır. Hər şeyi bilmək lazımdır ki, niyə Hollywood çəkir yaxşı olur, başqa yerə çəkir, Hollywood kimi olmur. Onun üçün də Hollywoodun özündə olmaq lazımdır. Akademiyaya necə qəbul oldun, Royal? Akademiyaya qəbul olmağım elə oldu ki, Azərbaycana gəlmişdim, New York Film Akademiyası və biz onlarla görüşdük. İşlərimə baxıb, qiymətləndirdilər. Hətta mənə stipendiya ayrıldı ki, gəlib burada oxuyarsınız. Bir konservator oxuyacaq, sinematograf konservatoru. Orta təhsil olduğuma görə magistr oxuya bilmirəm orada. Dedilər, gəl oxu. Mən də fikirləşdim ki, oxumaq lazımdır. Elə təvəzəkər danışırsan ki, sanki bütün bu işləri mən görmüşəm, Raya. Daha geniş danışa, işte utanmam, bu sənə böyük bir uğurundur və davam edək. Yəni, sən növbəti kariyeranı Hollywoodda davam etdirəcəksən, yəni orada qalıb kifayət qədər peşəkarlaşmaq, filmlərə tövbə vermək kimi fikrin var, yoxsa ölkəmizə qayıdıb yerli filmlərlə məşğul olacaqsın? Mən beləncəsində bir il oxumaq, bir il ərzində Universal Pictures-də praktika keçəcək. Təcrübə keçirsən bir il ərzində? Təcrübə keçirəm. Universal Pictures-də ol. Bir ildə komersiyal işlərdə işləməyə icazə verirlər ki, praktikamı mən komersiyalarda görsədim. Ondan sonra da fikrim var, yəni, öyrəndiklərimi gəlim Azərbaycanda. Fikrin çox gözəldir, çünki həqiqətən də ehtiyac var. Hazırda filmlər, gənclərimiz var, bizim film sektorunda çox böyük işlər gedir, amma dəstək lazımdır. Təbii ki, sən kimi təcrübəli insan hər ölkəmizə qayıtdıqdan sonra müəyyən tövbələr versə, əminəm ki, sürətlə inkişaf edəcək. Royal, bizə gələcək planların barədə də bir neçə kəlmə etsən, çox məmnun olaraq. Az öncə dedin ki, ölkəmizə qayıtmağı düşünürsən, təhsilini başa vurduqdan sonra. Planım verəndirsən də 2 il oxumaq, praktika almaq, 2 ildən sonra qayıdıb artıq profesional kimi bu işə yenidən Azərbaycanda başlamaq və filmlər çəkmək və o filmləri Azərbaycanın adından başqa ölkələrdə Azərbaycanı tanıtdırmaq, inkişaf elətdirmək, bu sahənin də Azərbaycanda bir inkişafına dəstək olmaq və öz bildiklərimi təbii ki, artıq bölüş edəm o vaxtı. Hədəf çox gözəldir. Sənə bütün həyatında, yaradıcılığında bol uğurlar, nailiyyətlər arzuluruq və təhsilini başa vurub ölkəmizə qayıtdıqdan sonra yenə səni MAQ-da gözləyirik. Böyük proyektlarda görüşmək ümidi ilə Royal deyirik. MAQ-lar, siz elə bilməyin ki, biz sizi unutmuşuq. Sizdən gələn xəbərlər elə indi bu dəqiqə, bu an MAQ xəbərdə olacaq. İzləyək. Müsəlman şərqində ilk parlament respublikası olan Azərbaycan qədim dövlətçilik ənənələrini yaşadaraq müasir dünyanın ən tolerant ölkəsinə çevrilib. Amma azadlıq yolu heç də asan olmayıb. Bu statusu qazanmaq mürəkkəb siyasi dövrdə cərəyən edən hadisələrin və Azərbaycan xalqının milli oyanışının məntiqi yekunu idi. Zaman-zaman onu parçalamağa, mənfur niyyətlə baxanlara ən layiqli cavabı idi. Hələ ötən əsrə nəzər salsaq, Azərbaycanın ayrılmaz hissəsi olan Naxçıvan bütün siyasi proseslərdən çıxaraq Muxtar Sovet Sosialist Respublikası adını qazanır. 92 il öncə, 1924-cü ildə baş verən bu tarixi hadisə fevral ayının 9-una təsadüf edir.
1990-cı ildə isə Heydər Əliyevin sədirliyi ilə keçirilən Ali Məclisin ilk sesiyasında Sovet Sosialist sözləri Naxçıvanın adından çıxarıldı və o muxtar respublika oldu. Azərbaycan Respublikasının milli istiqlal rəmzi olan üç rəngli dövlət bayrağının bərpası, onun Naxçıvan Muxtar Respublikasının bayrağı kimi qəbul edilməsi haqqında mühüm qərar verildi. Ümumilli lider Heydər Əliyev bu hadisələri hər zaman yüksək qiymətləndirir, Naxçıvanın muxtariyyətinin qorunmasının önəmini vurğuluyurdu. 21-ci əsrdə də Naxçıvan Azərbaycanın bir parçası olaraq ölkəmizdə gedən müasir inkişafdan geri qalmır. Gənclər, MAQ-ın bu paraqrafında qarşınızda mənəm, MAQ Fariz. Heç də təəccüblənməyin, çünki MAQ sürprizlərlə doludur. Mən söhbəti çox uzatmadan artıq qonağımı qarşılayıb onunla söhbətinə başlamaq istəyirəm. Fotoqraflar arasında öz dəsti xətliyi ilə seçilən və Azərbaycanda fotoqrafiya deyiləndə ilk ağla gələn isimlərdən biri olan Orxan Aslanov studiyamızdadır. Buyurun Orxan, xoş gəlmisiniz. İlk olaraq siz studiyamızda xoş gördük. İlk dəfədir ki, studiyamızda qonaqsınız. Təşəkkür edirəm. Sizdən müsahibələr götürmüşük, amma studiyada ilksiz. Təəssüratlarınız necədir? Əslində, super. Mən ağ rəngi çox sevirəm. Ona görə studiya çox xoşuma gəldi. Sizin veriliş də ki, maraqlıdır. Elə, bundan qabaq da biz belə də kadr arxası danışırdı. Mən dedim ki, veriliş start götürəndə tam özüm fikirləşdim özüm. Çünki uşaqlara halal olsun da tam fərqli bir veriliş fikirləşirlər cavanlar üçün əsas odur ki cavanlar üçündür və cavanları yəni cavanları cavanlara tanıtdırırlar. Bəli, yəni, elə bizim maraqlı. Əsas məqsədimiz budur ki, gənclərə elə gənclərin özlərini tanıtdaq. Sizin də bu fikirləriniz bizə çox önəmli idi. Təşəkkür edirəm fikirlərinizə görə və mən başlamaq istəyirəm suallarıma. Biz öyrəşmişik artıq ki, siz bir layihəni bitirməmiş digərinə başlayırsınız. İndi bu sualı verərək mən öyrənmək istəyərdim ki, siz hazırda hansı layihə üzərində çalışırsınız? İndiki zamanda mənim ən məşhur deyərdim ki, və mənim üçün ən vacib olan bir layihə bu My Azerbaijan layihəsidir və çox adam görüb və eşidib, izləyir həm Instagramda, həm Facebookda, həm belə deyərdim də ən çox maraq götürən bir layihəm oldu. Hı-hı. Yəni bizim məktəblərimiz də var idi, studiyalarda açırdıq və s. və çoxlu bir layihələr eləyirdik. Amma bu ən maraqlı bir layihə alındı. Nəyə görə insanlar sırf özlərini o layihədə gördülər. Hı-hı. Yəni, məsələn, My Azerbaijan proyekt nə haqqındadır? Azərbaycan haqqındadır, bəli. Əlbəttə ki. İnsanlar, rayonlar, yəni bizim təbiətimiz, görməli yerlərimiz. Bütün Azərbaycan bu proyekti. Adətimiz. Bəli, bu layihə bunu əhatə edir. Bəli. Və insanlar üçün bu çox maraqlı oldu. Hı-hı. Hətta, məsələn, Facebookda nəsə şəkil bir qoyuruq. Məsələn, sırf Zaqatal haqqında şəkil qoyursan, bütün Zaqatalılar like, share eləyirlər, hamı paylaşır. Görürsən ki, məsələn, həqiqətən Zaqatal əhli çox Facebookda çox oturur. Məsələn, başqa bir yerə qoyanda az olur. Artıq yəni insanlara çox maraqlı gəldi bu layihə və bizə hər zaman soruşurlar ki, bu layihədən sonra nə layihə olacaq, nə fikirləşirsən? Çünki biz tez-tez bir layihələr eləyirik, amma əslində indiki zamanda bu layihə tam bizim vaxtımızı alıb və bir neçə il ərzində yəqin ki, bu ilə məşğul olacaq və layihəni, daha da şirdəcək, böyüdəcək, daha da ətraflı məlumat verəcəksiniz, daha gözəl yerlərimizi çünki hər zaman Azərbaycan böyüdür, gözəldir və onu tam bir ilə, iki ilə göstərmək mən bir-iki nəfər üçün çox çətin olar. Ona görə biz yavaş-yavaş, tələsmədən, özümüz həz alaraq, özümüz ləzzət alaraq bu proyekti göstəririk. Bəli, Orxan, gənc yaşda çox professional şəkildə bu işi yəni yürüdürsünüz. Hazırda da bir sıra gənclər var ki, əlinə fotoaparat alıb, deyir ki, mən fotoqrafam. Bəs maraqlıdır, sizin bir peşəkar kimi fikrinizi öyrənmək istəyərdik ki, əsl fotoqraf necə olmalıdır? Məncə, əsl fotoqraf yaxşı bir insan olmalıdır. Hı-hı. Bu əsas məsələdir. Yaxşı, düzgün bir insan olmalıdır. Keçsək onun professionallığına, əlbəttə ki, professionallıq
təcrübədən gəlir və artıq o özünü professional hesab edə bilər bir neçə müddətdən sonra. Bəs siz yalnız təcrübə ilə bu yerə gəlib çıxmısınız, yoxsa hansısa kurslar keçmişsiniz, hansısa təhsilini almışsınız? Yox, heç bir kurs keçməmişəm. Aha. Sadəcə mən çox vaxtları mən gəzirəm, başqa ölkələrdə oluram, başqa fotoqraflarla ünsiyyətdə olursunuz. Ünsiyyətdə oluruq, yəni dostlaşıb, danışırıq, müzakirə edirik, nə eləyə bilərik. Və mən start verəndə öz işimə elə belə studiyalarda gəzirdim, məsələn, Ukrayna gedirdi, Gürcüstana gedirdi və başqa bir ölkələrdə mən artıq fotoqraflarla hər zaman ünsiyyətdə idim və həm də özüm üçün bir təcrübə yığırdım, belə deyə, amma hansısa bir kurs, hansısa bir məktəbi keçməmişəm və mən hesab edirəm ki, əsas o deyil ki, sən dərs keçərsən, haradasa, əlbəttə ki, adamdan asılıdır. Yəni, indiki bu zamanda sizin verilişdə ki, mən sizin verilişi baxanda çox siz IT və social, Facebook və internetə çox üstünlük verirsiniz və orada hər zaman siz söyləyirsiniz ki, məsələn, elə bir şeylər var ki, artıq internetdən onu öyrənmək olar. Lazım deyil heç evdən çıxmaq. Şərt o deyil, artıq sən harasa gedəsən, məktəbə yazılasan, həftədə 3 dəfə gedəsən, 2-dən 4-ə qədər, özünlə kitab, dəftər, sadəcə internet, bir də ki, praktika, əsas odur. İnternet, praktika artıq nəticəsini verəcək. Bəs maraqlıdır, fotoqrafiyada hansı qaydalar var ki, onu çoxları artıq yəni, qəbul edib, amma əslində o qaydalar yanlışdır. Yəni, doğru bildiyimiz yanlışlar hansılardır ki, bunu sizdən işləyik? Fotoqrafiyada qaydalar çoxdur əslində. Mən bilən qeyri-rəsmi 60-70-ə yaxın qaydalar var, amma əslində 10-12 qayda var, əsas qayda. İndiki zamanda biraz çətin olacaq sizə başa salmağa onu. Yəni, həm mənim üçün də çətin olacaq onu başa salmağa. Terminlər olduğu üçün, yəni biraz çətindir. Mənim üçün çox çətin olacaq. Mən hesab edirəm ki, elə qaydalar var. Məsələn, indi bütün fotoqraflar söyləyir ki, şəkil Photoshop-dan keçməlidir. Şəkil maksimum retouch olmalıdır və s. Və bu qayda, məsələn, o şəf deyil. Əslində, qayda deyil. Onu eləməmək də olar. Məsələn, hər bir şəkildə işıqdan istifadə eləmək lazımdır, əlavə işıqlardan istifadə. Çox adam, məsələn, gənc fotoqraflar artıq ona əl atırlar ki, mənim işıqım olmalıdır, ondan istifadə. Onsuz da olar, yəni o qayda bir şeydir. Yəni təbii işıqdan da düzgün istifadə eləmək olar. Əlbəttə ki. Yəni, belə deyim, indiki zamanda əgər fotoqraf fərqlənmək istəyirsə, o stereotipları geri qırsın. Stereotip onun üçün olmasın. Sadəcə stereotipları qıran insan artıq nə iləsə fərqlənir. Azərbaycanda indi çox fotoqraf var, nə bilim, qabaqların belə deyil, deyil bundan qabaq belə deyil. İndi çox inkişaf edir. Və şəkil çəkdirmək istəyənlərin də sayı artıb, bunu da qeyd edilib. Bizim söhbətimiz davam edəcək, Orxan. Siz burada fotoqrafiyada geniş yayılmış yanlış doğrulardan bizə məlumat verdiniz. Amma bizim Maqjələ digər bizim bilmədiyimiz yanlış doğrular haqqında məlumat verəcək başqa sahələrlə bağlı. Gəlin həmin sujəti izləyək, sonra isə davam edək. Bugün sizə hamımızın ən yaxşı bacardığı iş yemək yerkən etdiyimiz yanlışları tapdım. Başlayaq! Maqlar, siz də yeməyi mənim kimi salatla yeməyi sevirsiniz. Amma təəssüf ki, bu, səhv deyə. Ümumiyyətlə, çiğ halda olan meyvə və tərəvəzi termik emaldan keçmiş ərzaqlarla yemək olmaz. Bunları ayrıca salat kimi əsas yeməkdən əvvəl yemək lazımdır. Əks halda isə mədədə qıcqırma və çürümə prosesləri başlayacaq. Yemək yeyərkən süfrədə olmazsa olmazlardan biri də meyvə şirəsi və sudur. Amma bunları bir arada qəbul etmək səhvdir. Yeməkdən öncə, yemək zamanı və dərhal yeməkdən sonra hər hansı bir içki içmək olmaz. O, ağız suyunu yuyub aparır, mədə şirəsini durulaşdırır. Yeməkdən yarım saat əvvəl və bir saat sonra su içmək daha faydalıdır. Yeməkdə müxtəliflik faydalıdır. Bəli, faydalıdır. Amma, ammasını izləyək. Bəli, yeməkdə müxtəliflik faydalıdır, amma aralarında vaxt kəsiyi olmalıdır. Qidanı yaxşıca çeynəmək, hər təamdan sonra isə bir qədər fasilə vermək lazımdır. Yanlış bildiyimiz o qədər doğrular var ki, bunları öyrənmək üçün bizi izləyin, maqlar!
Maq Jale bizi çox maraqlı, yanlış bildiyimiz doğrularla tanış etdi. Biz isə Orxanla söhbətimizə davam etdiririk. Orxan, biz sujetdən öncə danışırdıq ki, hər kəs artıq şəkil çəkdirməyə maraq göstərib. Yəni çəkənlər də çoxalıb, çəkdirənlər də çoxalıb. Bəs indi hər kəsində ola bilər ki, imkanı olmasın ki, kiməsə şəkillər çəkdirsin. Selfie də çox geniş yayılıb, hər kəs selfie də çəkdirir. Və yaxud da elə fotoqraflardır. Gənc, yeni başlayan insanlarda sizin fikriniz çox maraqlı olardı. Ümumiyyətlə fotoqrafiyanın 10 qızıl qanunu hansıdır ki, yəni şəkil çəkəndə və yaxud da çəkdirəndə orada yaxşı bir şəkil alınsın? Çox olacaq. Ola bilsin, əsas 2-3 qayda var. İnsanın özü, əsas məsələ, işıq, bir də rakurs. Bu 3 əsas qaydadır. İşıq, mən deyərdim 2-2 qayda, işıq və rakurs. Məsələn, belə bir şey də var ki, mən eşitmişəm ki, yəni insanın başı kəsilmədən çəkilməlidir. Yəni başda bir qədər hava buraxılmalıdır ki, şəkil yaxşı görünsün və yaxud da ki, yanlardan eyni qədər məsafə qoyulmalıdır. Amma inanmıram ki, selfie çəkəndə insanlar o qaydalara... Aha, selfie olmasın, yəni digər... İnanmıram ki, selfie çəkən, məsələn, rus dilində deyəcəm, Zolotoy Sechenyanı sırf riayət eləsin, Zolotoy Sechenya, məsələn, diagonallar və s. Sadəcə çəkir özü üçün. Ona görə, məsələn, çox adam, o ən əsas şərt olur, deyir, insanı çəkmək istəyirsə, arxada da pəncərə var, deyir, pəncərənin qabağında çəkmə, qaranlıq çıxacaq. Düzdür. Yəni, yenə də o işıq tərəfinə keçir. Bəs xoşbəxtliyin şəklini çək desələr sizə, siz o şəkli necə təsvir edərdiniz? Hər bir insan üçün, belə deyir, xoşbəxtliyin öz bir forması var da. Amma mənim üçün, məsələn, mən öz qızımı çəkərdim. Aa, nə gözəl. Əlbəttə ki, mənim üçün ən xoşbəxt an odur. Öz ailəmdə öz qızımdır. O qızım. Belə deyərdim, qızımı çəkərdim. Mənim üçün o xoşbəxt bir kadr alınardı. Onda siz artıq xoşbəxtliyin rəsmini çəkmişsiniz də. Demək olar ki, hə. Yaxşı, bəs mənə şəxsən maraqlıdır ki, siz insan rəsimlərini, yəni şəkillərini çəkmək sizə daha xoşdur, yoxsa təbiət? Belə deyək də, biz, məsələn, məndən soruşanda ki, sən işə gedirsən, işlər necə gedir, yəni mən istəyirəm ki, bu mənim üçün iş deyil. Bu sadəcə mənim bir... Zövq aldığım bir sahədir, məkandır. Həyatımdır da, sadəcə... Həyat tərzi. Həyat tərzidir. Ona görə, məsələn, təbiəti çəkəndə onun öz ləzzəti var, təbiətdə sakitçilik, sakit oturursan, tələsmədən, heç kim səni tələsdirmir. Sırf o tempi saxlamaq lazım deyil, ürəyin istədiyin kimi çəkirsən. İnsanı çəkəndə o temp var, tələsdirsən, kreativ ideyalar, gəri tək fikirləşəsən, maraqlı, kreativ nəsə gəriyib fikirləşəsən ki, tam fərqli bir şey çəkəsən. Hər janrın öz ləzzəti var, əlbəttə ki, qarışdırmaq olmur. Bəli. Orxan, artıq sizinlə söhbətimiz yekunlaşmaq üzrədir. Əslində, çox böyük zövq alıram sizinlə söhbətdən. Heç istəməzdim ki, yekunlaşsın. Amma son olaraq bizim gənclərimizə, gənc fotoqraflarımıza hansı məsləhətlər vermək istəyərdiniz? Mən məsləhət görərdim, bir-birinə dayaq olsunlar. Bir yerdə layihələr fikirləşsinlər, kreativ ideyalar fikirləşsinlər, təklif eləsinlər, hər zaman proqresdə olsunlar. Hər bir uğurlu layihə tək başına alınmır. Heç bir layihə, elə bir layihə olmayıb ki, tək adam onu eləyə bilsin. Ancaq komanda formasında uğurlu bir layihə eləmək olar. Bəli, mən təşəkkür edirəm gəldiyinizə görə. Bilirəm ki, çox məşğulsunuz. Bu məşğul olduğunuz zamanda da bizə vaxt ayırıb gəldiniz. Çox sağ olun. Bugün də üzərimdə gördüyünüz geyimlərə görə Rodrigo-ya təşəkkürlərimi bildirirəm. Odur ki, siz də Rodrigo-yu üst tutun, ünvan və telefon nömrələrini aşağıda görürsünüz, dostlar. Bugün də sizə maraqlı gəncləri tanıtdıq. Siz də özünüzü maraqlı hesab edirsinizsə, bizə mütləq Facebookdan yazın. MAQ TV Azərbaycan adlanır səhifəmiz. Efrimizi izləmək üçün isə, daha doğrusu efirdən sonra izləmək üçün YouTube kanalımıza daxil olaraq yenidən MAQ TV Azərbaycan yazaraq bütün verilişlərimizə təkrar-təkrar baxa bilərsiniz. Bugünlük isə bu qədər. Yenidən görüşmək ümidi ilə. Hələlik!